Aqrolizinq tərəfindən Bilasuvarın Ağayrı kəndində əkin mövsümü başa çatmamış azot kübrəsinin 70% güzəşlə səyyar satışı təşkil olunub. Səyyar satışda Ağayrı və ətraf 16 kənd üzrə fermerlərə güzəşli şərtlərlə gübrə verilib. Fermer və mülkiyyətçilərin güzəşli şərtlərlə aldığı bu mineral gübrələr əsasən əkin sahələrində yaz yemləməsi həyata keçirmək üçün nəzərdə tutulan gübrələrdir. Gübrənin dəyərinin 70%-i dövlət, 30%-i isə istehsalçı tərəfindən ödənilir. Fermer müvafiq sənədləri təqdim etməklə lazım olan gübrəni götürə bilər. Səyyar satışın həyata keçirilməsində əsas məqsəd gübrələrin alışı zamanı, vətəndaşların sərf etdikləri zaman, məsafə itkisinin və əlavə məsrəflərin qarşısının alınması, həmçinin vətəndaşlara cəmiyyətin əl çatması atanlığını, yaxınlığını təmin etməkdir. Bugün bizim kəndimizə kübrə gətirilib, sərfəli qiymətə bizə verilir. Bizə kübrəni 500 kiloqram kübrə götürürəm, aparıb öz sahəmə səpəcəm. Təşəkkür edirəm. Bundan qabaq biz uzqarlara gedirdik azot kübrəsi almaq üçün. İndi bu şəraiti yaratdıqlarına görə hökumətimizə, dövlətimizin başçısına minnətdarıq. İndi azot kübrəsi bizim öz ünvanımıza gəlib. Hazırda mən də həmin minerallardan yararlandım. 600 kiloqram azot kübrəsi aldım, aparıb əkin sahəmə verəcəm. Biləsvar rayonunda keçirilən səyyar satış zamanı Ağayrı və ətraf 16 kənd üzrə 57 nəfər səyyar satışdan güzəşli şərtlərlə gübrə əldə etdilər. Ümumiyyətlə, səyyar satışla bağlı fəaliyyətimiz dövlətin aqrar siyasətini həyata keçirilməsinə qarşıya qoyulan öhdəliyin layiqincə yerinə yetirilməsi və cari ildə məhsuldarlığın artılmasına dəstək olmaqdır. Gördüyünüz kimi səyyar satışlarımızı bu cür təşkil etməklə onların işlərini daha da asanlaşdırdıq. İndi onlar bu kimi səyyar satışlara müraciət eləyərək yaxınlıqda öz mineral gübrələrini əldə eləyə bilirlər. Biləsvardan əvvəl səyyar satış Şəki, Oğuz, Göyçay, Sabirabad, İsmayıllı və Astara rayonlarında təşkil olunub. Biləsvarda Aqrolizinq Açıq Səhmdar Cəmiyyəti tərəfindən keçirilən səyyar satışda 50 kiloqramlıq kisəsi 8 manat olmaqla ümumilikdə 41 ton amonium nitrat gübrəsi satıldı. Nurani Əliyeva, Samir Qurbanov, Zahid Aydınoğlu, Biləsvar.